Mən keçmiş yoldaşımla orada biz xəngəl yeməyidə, açıq aydın deyim ki, yəni yerindən, yurdundan. O da o məkana gələndə eşidib ki, görüb maşınımız oradadır. Keçmiş gelib, yoldaşınızla xəngəl yerdiniz? Tutub oradan, bəli, bəli. Bitib o məsələ. Bitib məsələ, özdə xəyanət üstə bitib, açdım dedim. Bir də bu məsələ qayıtmayacaq. Aa, bir dəqiqə. Bəs salam, bəli, mən xəyanətlə üzləşmişəm. Bunda çünki deməyən də haqqımda ayrı şeylər düşünürlər. Budur bəsit, bu məsələ də burada bağlandı, vəs salam. Bu məsələ burada bağlandı. Mən istəmirəm bir də bu məsələyə heç bir verilişdə, heç bir mətbuatda qısa lakonik. Çünki biz müğənnilərin biraz başqa cürdan deyirlər ki, bu ərə getdi, ərdə oturmadı. Belə deyəcəklər, məni qınayacaqlar, mənə müəllim. Sizə görə mən danışmıram, bu məsələ bağlandı. Amma mən danışmadım onsuz. Nəsə, orada gəldi, orada gəldi bizim qonağımız oldu. Hə. Qapını döydü ki, icazə olarmı? Hə. Gəlməli, gəldi, görüşdü. Dəqiqəşək dedik, güldük, yemək yedik, manaf müəllim. Bir də görürəm, toy elib, mən yoxam. Allah balasını xoşbəxt eləsin, nəvəsi olub, göz aydınlığı verin. Sadəcə buna görə. Baxın, mən zəif jurnalist deyiləm, ha. Mən əsla... Mən sözdən... Balkandadır işlər, balkandadır. Yox, yox, mən başqa şey demək istəyirəm. Mən bunu illərdir bizim mütəmadi olaraq izləyən tamaşaçılar gözəl bilir. Mən heç bir zaman əlimdə suallarla efirə çıxan aparıcı olmamışam. Mən hər zaman qonağın danışdıqlarından sual çıxardıb ünvanlayan adam. Bugün Afət Fərman qızı mən həyat yoldaşımı xəyanət etdiyinə görə ayrılmışam deyir, amma mən sual verməm. Biz siz nəyə görə? Manaf Ağayev gücünə görə. Bir dənə bunu deyirəm, biləsiniz. Bu haqda danışmayacaq. Çünki Manaf Ağayev məndən bir söz istəyir, bir şey istədi. Mən dedim, oldu. Qəlbinə dəydim yenə. Çünki demişdim, danışmayacağım, yo, yo, amma... Mən Manaf Ağayevə dediyim sözləri... Mən Manaf Ağayevə özür istəyirəm. Bir dəqiqə xahiş edirəm. Mən Manaf Ağayevə verdiyim sözün üzərində duran adamam. Bircə onu deyirəm. Hətta burada yazılan suallar var. Baxın, baxın, burada rubrikada suallar olur. Baxın yazılan suala, vermədim bu sualı. Çox sağ olun. Bu da Manaf Ağayevə dediyim sözə görə idi. Yoxsa mən idim orada səbəbkar kimi göstərilən şəxs, ona iddiaya və orada mən istəməzdim oğlum. Hətta mənə dəfələrlə söylədilər ki, az canlı deyilən demədim. Görsünüz, yenə də mövzunu... Sən sual verməsən də mən canlı açıb deyəcəm. Səbəbini də onu deyirəm ki... Danışmayaq. Səbəbi də nədir? Biz müğənnilərə, biz açıqlama verməyəndə hərə bir şey qoşur. Hərə bir şey... O deyir, Cenal Çuval deyir ki, şey, bəli. Yəni hərə bir şey qoşur. Danışmayaq. Qoşmasınlar deyə. Qoşmasınlar. Bu məsələ budur və sələ qoşud tamam.